47 gün layihələndirilməsinə, 63 gün isə inşasına vaxt sərf edildi. Nəticədə bir ölkənin tarixini özündə əks etdirən möhtəşəm bir abidə ucaldıldı. Türkiyənin Outdoor Factory şirkətinin məhsulu olan bu memarlıq nümunəsi hələ uzun müddət adından söz etdirəcək. Möhtəşəmliyi ilə göz oxşayan bu abidə Daşkənddə yerləşir. Özbəkistanın 3000 illik tarixini özündə əks etdirən və müstəqilliyinin simvolu olan 30-cu il abidəsini muzey və şəhər memarlığı sahəsində ixtisaslaşan Outdoor Factory Türk firması inşa edib. Abidənin tikintisi 63 gündə tamamlanıb. Ön tarafı tamamen Özbekistan tarihi, sağ ve sol alanlarında 1. ve 2. Rönesans, arka bölümünde de bayraklı olan 3. Rönesans bölümünde Özbekistan milletinin ve Türk ecdadının geleceğe yönelik bakış açısını gösteriyor. Bütün üretimimiz Türkiye'de gerçekleşti öncelikle. Çelik, Ankara'da ürettik çeliği ve toplam 16 tane uçakla anıtımızı hızlı bitirmek için çeliğin tamamını getirdik. Yaklaşık 300 ton çelik getirdik. Uzun müddət haqqında danışılacaq tarixi memarlıq nümunəsinin tikintisi üçün bir çox firma layihə təklif etsə də, Outdoor Factory şirkətinin tikinti planı qəbul edilib. Abidəyə verilən Stella adı Özbəkçədən tərcümədə ulduz və heykəl sözlərinin birləşməsindən yaranıb. Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin iştirakı ilə 31 avqustda açılıb. Özbəkistanın ən önəmli tarixi və mədəni milli dəyərlərini özündə əks etdirən Stella abidəsinin layihələndirilməsinə Outdoor Factory şirkəti cəmi 47 gün vaxt sərf edib.